Salam, hər vaxtınız xeyir. Kanal 13 internet televiziyasının efirində Kamran Mahmudovun təqdimatında aktual verilişinə baxırsınız. Aktual verilişinə bugünkü qonağı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğludur. Sərdar bəy, xoş gəlmisiniz studiyamıza. Sərdar bəylə biz son günlər ölkədə baş verən proseslər barəsində danışacağıq. Sərdar bəy, ilk öncə Qarabağla bağlı danışmaq istəyərdim sizdən, çünki onun bir zərbəsi də daha çox sizin ailənizə dəydi. Nə baş verir Qarabağda? Düşüncələrinizi öyrənək. Əslində, bilirsiniz ki, uzun illərdir ki, Dağlıq Qarabağda atəşkəs rejimi elan edilib. Bu problem həll olunmuyor və hamıya məlum ki, bu problemlər həll olunmadıqsa, bu bölgənin ümumiyyətlə inkişafından, bu bölgədə təhlükəsizlikdən danışmaq mümkün deyil. Ona görə də status quo deyilən vəziyyətin dəyişilməsi zərurəti meydana çıxır və bu məsələ dəfələrlə istər Avropa siyasi liderləri tərəfindən səsləndirilibdir, istərsə Azərbaycan rəhbərliyi tərəfindən status quo-nun dəyişdirilməsi zərurəti gündəmə gətirilibdir. Status quo-nun əsas saxlanması bu şərtlə bağlı idi ki, ermənilər rusların köməyi ilə bizim 7 əlavə rayonunda işğal etmişdilər. Onun Dağlıq Qarabağ məsələsində məhz bu 7 rayonu bir təzyiq vasitəsi kimi Azərbaycan hökumətinə istifadə edildi, əllərində bir kozur kimi. Və bu 7 rayonu qaytarmağın müqabilində Dağlıq Qarabağın Azərbaycanın qoparılmasına çalışırdılar. Əksinə Madrid danışıqlarının da şərti bundan ibarətdir. Ermənistan 7 rayonu qaytarır, Azərbaycan Dağlıq Qarabağda referendum keçirilməsinə razılaşır. O da ermənilər referendum keçirir və öz talələrini göyə həll edir. Yəni, bu da təbii ki, Azərbaycanın suveren hüquqlarına məhdud, Azərbaycan ərazi bütövlüyünün pozulması, Azərbaycan torpaqlarının hesabına Ermənistanın bir qədər genişləndirilməsi deməkdir və Azərbaycan hökuməti də buna razılıq verə bilməzdir. Referendumla bağlı Azərbaycan tərəfinin iki şərti var. Birincisi, Dağlıq Qarabağdan köçürülmüş Azərbaycanlı öz yerlərinə qayıtmalıdır. İkincisi, referendum Azərbaycan konstitusiyası ki, Azərbaycan bütün ərazisində keçirilməlidir. Çünki bizim konstitusiyaya görə hər hansı bir bölgədə ümumiyyətlə referendum keçirilib, həmin ərazinin taleyini həll etmək kimi bir hüquq yoxdur. Ermənilər isə bu məsələdə inad edirlər və bu zamanda dediyim kimi, əsas kimi əllərindəki bu 7 rayonu tuturlar. Və zaman-zaman bu rayonda da bilirsiniz, atəşkəs rejimini pozurdular. Bundan həm də Azərbaycanı, bunlar başa düşürdülər ki, bu proses uzandıqca Dağlıq Qarabağı Azərbaycanın qoparmaq çətinləşir, beynəlxalq şərtlər dəyişir, Azərbaycan transnasional layihələrə qoşulub özünün siyasi mövqeyini möhkəmləndirir, İslam dünyası yenidən təmərküzləşir, yeni bir İslam dünyasında yeni bir uyanış meydana gəlir. Bütün bunlar ermənilərin bu Azərbaycan torpaqları hesabına dövlət yaratmaq ideyalarına çox ciddi təhlükəli. Ona görə də tez-tez atəşkəs rejimi pozaraq Dağlıq Qarabağ məsələsini tez həll eləmək niyyəti güdürdülər. Bu, Azərbaycan Milli Ordusunun son, biz 4 günlük müharibə deyirik, müharibədə əldə etdiyi nailiyyətlər demək olar ki, status quo-nun dəyişdirilməsinə gətirdi, çıxardı. Birincisi, hərbi teatrda əldə edilən nailiyyətlər kifayət qədər ciddi nailiyyətlərdir. Məsələn, o Lələri təpər deyilən ərazi həm Dağlıq Qarabağ ərazisində, həm də 70 kilometr məsələdə ətraf işğal olmuş rayonları nəzarət altına almağa imkan verir. Yəni, bu demək ki, Azərbaycan istənilən bu ərazələri hərbi yolla çox asanlıqla təmizləyə bilər. Azərbaycan ordusunun hərbi gücü ortalığa qoydu, təhsilatı məsələləri ortalığa qoydu. Ən vacib amil isə bundan əvvəlki illərdən fərqli olaraq Dağlıq Qarabağda şəhid olanlara xalqın reaksiyası. Yəni, bu ikilərimizə xalqın reaksiyası. Əvvəllər tutaq ki, bu ikilərə reaksiya hakimiyyətin tənqidinə səbəb olurdu. Ordunun yadınıza gəlir Səfər Əbiyev vaxtında, hətta fəvvarda meydanında. Bəl, əsgər ölümləri, son aksiyası. Əsgər ölümlərinin bağlı aksiyada keçirdi. Amma bu dəfə əksinə əsgər ölümləri bir milli bayram səviyyəsində qeyd olunur. Hətta mən açıq deyim ki, mənim qardaşımın oğlu şəhid olandan sonra bir çox adamlar dedi ki, mən sizi təbrik edirəm, nəinki mən sizə baş salırım. Çünki İslama görə şəhidlik ən böyük zirvədir. Yəni, həqiqətən də eləcə də gənclərimizin, xüsusən indiyə qədər biz düşünürdük ki, bizim gənclərimizdə hərbi vətənpərvərlik ruhu yoxdur, nə bilim, müharibədən belə müharibə bundan qorxurlar, çəkinirlər və s. Amma bu 4 günlük müharibənin nəticələri göstərdi ki, həqiqətən xalq hakimiyyətin torpaqları azad edilmə
fikrinə inandıqda və ordumuzun müəyyən mənə nəticələr əldə edilməsində bu müharibədə iştirak eləməyə hazırdır, ordunun müdafiə eləməyə hazırdır, ordunun arxasında durmağa hazırdır. Bu 4 gündə mənim aldığım məlumata görə, çünki bizim yaxınlar da bu prosesdə iştirak eləyiblər, həddən artıq çoxlu könüllü orduya getməyə müraciətdir. Məsələn, mənim bacımın oğlanlarının biri orduya yararsızdır, yəni epilepsiyası var, ona görə də orduya aparmıqlar. Bu gedib ora, buna deyiblər ki, sən epileptiksin də, biz səni orduya aparmaqlar. Bu deyib, yəni gedib orada əsgərlərə yemək daşımaq, cəhbədə ölənləri oradan çıxartmaq da bir də, yəni onu da eləyə bilmərəm. Bu işlərə gedib resursa görürüm. Yəni, əgər bir xəstə uşaq özü könüllü gedib yazılırsa, mən cəhbəyə gedim, görürüm indi kifayət qədər fiziki cəhətdən sağlam olan uşaqlarımız nə dərəcədə bu müharibədə vuruşmağa həvəslənirlər. Eyni ilə cəhbədə xidmətdə olan mənim bir neçə bacımın uşaqla orada zabit, 4 nəfər bizim ailəmizdə orada bu dəqiqədə ön cəhbələrdir. Onların 3-ü zabitdir, biri isə əsgərdir. O zabit uşaqlar da deyirdi ki, biz özümüz o qədər istəyirdik ki, biz də hərbi əməliyyatlarda iştirak edək. Çox təəssüfləndik ki, bizə imkan vermədi. Biz də istəyirdik ki, payımız olsun, torpaqların geri qaytarmaq. Yəni, bu əhval-ruhiyyənin özü həm erməni rəhbərinin, həm onların arxasında duran ruslarda çox böyük belə deyim, təlaş yaratmış. Yəni, onlar açıq şəhərdə başa düşürdü ki, bu əhval-ruhiyyənin heç bir orada, hətta Rus ordusu da Azərbaycan xalqının qarşısında dura bilməz yeni gələndə. Digər tərəfdən, Azərbaycanın müdafiəsi ilə bağlı bugünə qədər bizim müşahidə eləmədiyimiz çox net bir mövqe ortalığa qoydu. Birincisi, Qərb ölkələri, Amerika bu hərbi münaqişədə bir mənalı şeydə Azərbaycanın haqlı olduğunda Ermənistan, Azərbaycan işğalmış torpaqları azad edilməsinin məcburu olduğunu ifadə edirlər. Digər tərəfdən bir çox ölkələr çox aydın bir şəkildə üçüncü bir tərəf Ermənistanına yəni kömək eləyərsə, yəni söhbət Rusiyada gedir. Rusiya Azərbaycan hər hansı bir müdaxilə eləyərsə, mütləq bu münaqişədə Azərbaycan tərəfindən çıxış edəcəyi bildirilir. Bura Pakistan və Türkiyə mən misal göstərə bilərəm. İranın və digər ərəb ölkələrinin, müsəlman ölkələrinin verdiyi reaksiyada bir mənar şəkildə bu bir faktor ortalığa qoyacaq. Bu münaqişədə Azərbaycan tək deyil. Beləliklə, bu 4 günlük müharibə həm Azərbaycanın özünün öz arxasında böyük bir cəhbə formalaşmasına gətirib çıxardı. İkincisi, cəhbədəki real vəziyyəti dəyişdi və danışıqlarda artıq Azərbaycan bir məğlub tərəf kimi öz ərazilərini azad etmək iqtidarı olmayan bir ölkə kimi yox. Əlində bütün imkanları, hərbi imkanları, öz ərazilərini müharibə yolu ilə də azad edə biləcək imkanla bir ölkə kimi vəziyyətdən gəldi və danışıqlarda artıq Azərbaycan hökuməti məğlub bir tərəf kimi yox, qalib bir tərəf kimi öz şərtlərini diktə edə biləcək bir vəziyyətdə gəldi çıxdı. Yəni, baxmayaq ki, çox qısa bir müddət çəkdi bu müharibə, baxmayaq ki, bu müharibədə bəzilərin dediyi kimi çox nəhəng nailiyyətlər əldə edilməyib, amma siyasi və diplomatik sahədə bu əldə edilən nailiyyətlər çox böyük effekti var. Mən düşünürəm ki, əgər bizim hakimiyyət bundan müvəffəqiyyətlə istifadə edə bilsə, demək olar ki, Dağlıq Qarabağ məsələsində xeyli irəliyə doğru, bu problemin ədalətli əlinə doğru, xeyli irəliyə doğru gedə bilər. Məsələn, mən şəxsən düşünürəm ki, artıq Dağlıq Qarabağla bağlı məsələdə Dağlıq Qarabağda yaşayan ermənilərin vətəndaşlıq statusu müzakirə oluna bilər. Dağlıq Qarabağın taliyyə yox. Dağlıq Qarabağın statusu, çünki niyə? Orada ermənilərin bir çoxu Azərbaycan dövlətinə qarşı silahlı münaqişədə iştirak ediblər, onlar bununla da öz vətəndaşlıq hüquqlarını itiriblər, çox böyük cinayətlərə yol veriblər. Ona görə də bundan sonraki danışıqlarda mənə elə gəlir Azərbaycan tərəfi yalnız Dağlıq Qarabağda yaşayan və bu münaqişədə iştirak eləməyən Azərbaycan dövlətinə qarşı cinayət əməllərində iştirak eləməyən ermənilərin vətəndaşlıq statusunu müzakirəyə çıxarmalıdır və Dağlıq Qarabağın statusuna söz belə gedə bilməz. Çünki ermənilər artıq Azərbaycan tərkibində hətta belə hər hansı bir status almağın mənəvi haqqı itiriblər. Əslində dediyiniz bir qədər mübahisəli məsələdir. Çünki onlar da bəlkə də öz istəkləri ilə deyil, dövlətin onları tələb etdiyi formada bu qanlı toqquşmalarda iştirak ediblər. Ola bilərmi, Sərdar bəy? Təbii ki, orada dincə hələ olsun da bu münaqişədə iştirak edəm. Diqqətən fikir etsə, bu üç günlük müharibədə Dağlıq Qarabağ ermənilər demək olsun ki, Ermənistan uşaqdır. Yəni, sadə vətəndaşlar tərk elədi. Hətta polisə, hərbiçilərə müqamət göstərib oranı tərk elədi. Amma təbii ki, orada cinayətkar dəstələr də var, Dağlıq Qarabağın rəhbərliyi adı altında. Eləcə də orada müəyyən muzlu döyüşçülər var. Qondarma. Biz ki, bu müharibədə ermənilər meyitlərin böyük bir çoxunu
götürmədilər. Çünki niyə bu adamlar Ermənistan vətəndaşı, bunların ailələri yox, deyən onlar bunlar üçün heç bir əhəmiyyət kəsb edəmir. Onlar muzlu döyüşçülərdir, Suriyadan gətirilir, İraqdan gətirilir, nə bilim, tərkibdə PKK-çılar var. Onların bir qovumu, qardaşı yoxdur ki, ümumiyyətlər gedib kiməsə versinlər. Ona görə də ümumiyyətlər qaldı meydanda. Yəni, o cürə adamlardan söhbət edir. Bu adamlara qarşı təbii ki, çox sərt qanunlar tətbiq olunmalıdır. Amma bütünlükdə mən elə hesab edirəm ki, Azərbaycan tərəfi bu artıq Madrid danışıqlarından imtina eləməlidir. İndi bu yeni Rusiyanın bir planı var. Azərbaycandan Dağlıq Qarabağ qoparmağın, başqa adamlardan öz qoşunlarını Azərbaycan qoparmağın. Sülh məramlı adı altında. Bəli, bəli, bu biz əslində baxsaq Dağlıq Qarabağ o Jirinovski, axmaq da olsa, əslində özünün verdiyi bütün bəyanatlarının Rus siyasətini iç eləyir. Bu Dağlıq Qarabağ açıqlayır. Açıqlayır. Yəni faktik olaraq görünən budur və biz də bunu bilirdik ki, bu 300 ilə yaxın bir vaxtdır ki, Rusiya bu Dağlıq Qarabağ ərazisindən Azərbaycan dövlətini parçalamaq, burada bizim xalqımızı bir dövlət qurmaqsına imkan verməmək, bu bölgədə özünün təsir dairəsini saxlamaq üçün istifadə edir. Bu gündə eyni məqsədlə Dağlıq Qarabağdan istifadə edəməkdir. Diqqətlə ki, danışıqlarda əsas kəndlər necə fırlanıb, dolanıb gəlirsə, yenə də Rusiyanın buradakı maraqlarının təmin edilməsindən gedir. Söhbət burada nə erməni xalqının, nə Azərbaycan xalqının hansısa bir, belə deyək, maraqlarına. Hətta Jirinovski açıqlıqda deyir ki, Dağlıq Qarabağdan ermənilər imtina eləməlidir, artıq ki, Türkiyə qarşı ərazi iddia eləməlidir, orada qırışmalıdır, Dağlıq Qarabağı unutmalıdırlar. Və digərlərdə şərt qoyurlar ki, sülh məramlı qüvvələr adı altında, biz bu sülh məramlı qüvvələri görmüşük də Rus qoşunları. 92-ci ildə Xocalı soyqırımı necə törədi. Biz Bakıda, Bakı 20-si yanvar qırğınlarında bu Rus qoşunlarının necə sülh məramlı dırnaq içində olduğunu biz yaxşı bələdik. Bugün Türkü donuna geyib, güya mən sülh məramlı qüvvəyim, gəlib burada sülhə. Rusiya kimlə indiyə qədər sülh dində danışmıyor? Ukraynada baş verən hadisələr göstərir ki, Rusiya müharibə tərəfdadır. Gürcüstanda. Gürcüstanda hadisələr göstərir ki, heç bir sülh məramlı niyyətinə söhbət gedə bilməz. Digər qonşu dövlətləri də təhdid edir. Gedib Suriyada müharibə aparması göstərir ki, Rusiya sülh məramlı missiyanı yerinə yetirmək iqtidarına malik deyil və ümumiyyətlə bacarıqları da yoxdur bunların. Bunlar yalnız o Merkelin dediyi kimi orta əsrlər psixologiyasından, yəni o səlif yürüşləri eləmək, əlində olan texnikadan, nə bilim, girişlər istifadə edib, başqa ərazilər tutmaq, başqaları əzmək niyyətindən uzağa gedən bir niyyətləri yoxdur. Bundan sülh məramlılığı bu mənada ki, imkan ver, gəlim yenə də səndə bir Xocalı hadisəsi törədir, imkan ver, gəlim səndə yenə də bir şərait yaradır ki, gəlim nə vaxtsa yenə də Bakıda bir 20-si yanvar qırğın, oxşar bir qırğın törədir. Rusiya hökuməti bu Xocalı soyqırımına və 20-si yanvar qırğınına rəsmi beynəlxalq məhkəmədə cavab verməyənə qədər Rusiya bizim gözümüzə bir cinayətkar dövlətdir. Onun bugünkü varisi də həmin elə cinayətkar dövlətdir və biz o kompensasiya ödəməyənə qədər və yaxud da dediyim kimi beynəlxalq məhkəmədə beynəlxalq hüquqa uyğun Rusiya dövləti cəzalandırılmayana qədər biz Rusiyanın hər hansı bir dostluqdan danışmağımız, ya da bunların doğrudan da hansısa bir xoş niyyətli olmasına heç vaxt inana bilməli və inanmamalıydı. Bizim başlıca düşmənimiz açıq deməli Rusiyadır. Ermənistan kimdir ki? Jirinovski özü də etiraf edir ki, biz Ermənistanı aldıq və orada Ermənistan dövləti yaratdıq. Kimdən aldılar? Bizdən aldılar. Azərbaycan Qacariyadan alıblar. Yəni, o vaxtı Qarabağ və erməni xanlığı, şahlıq iddiasına düşmüşdülər. Rusiya da bundan çox yaxşı bəhrələndi. Həm o Yerevan xanını, həm Qarabağ xanını məhv elədilər, həm də o əraziləri bu günə qədər özəllərində saxlayırlar və orada dövlət yaradırlar, orada müəyyən bir Rus dövlətinin buradakı siyasətini xidmət edən bir güc formalaşdırıblar. Bu baxımdan biz hətta sülh məramlı qüvvələrinin bu bölgəyə gətirilməsinə razı olsaq belə, o qüvvələrin tərkibində heç bir bəslə Rusiya iştirak edə bilməz, çünki Rusiya Azərbaycan xalqına qarşı bir neçə dəfə ağır cinayətlər törədibdir. Sərdar bəy, 4 günlük müharibə dövründə sizin qardaşınız oğlu şəhid oldu və bundan bir qədər sonra da qardaşınızı, yəni onun atasını itirdiniz və o da yeri gəlmişdən elə Qarabağ qazisi idi. Başınız sağ olsun, yeri gəlmişdən. Sərdar bəy, bu, belə deyək, bir ailəyə bu qədər, belə deyək, iki baş verdi. Eyni zamanda şəhidlərimizə də fikir verəndə görürük ki, misal üçün, atası şəhid olmuş insan bugün yenidən şəhid olur və yaxud da ki, qardaşı şəhid olmuş insan və yaxud da Qarabağ qazisinin övladı şəhid olur. Bir məmur övladına rast gəlmirik. Bax,
Bu bir qədər narahatlıq doğurur insanlarda. Biz bir tərəfdən deyirik ki, Azərbaycanda 5% əhali yüksək səviyyədə yaşayır, 95% əhali dilənçi vəziyyətində. Digər tərəfdən istəyirik ki, verdiyimiz şəhərlərdə varlıların uşaqları olsun. Bu necə ola bilər? Nisbət götürəndə gərək 95 nəfər kasıb ölsün ki, bir nəfər varlı olsun. Çünki ölkədə varlılar 5%-sə, kasıblar 95%-sə, bu hər yerdə bu nisbət gözləməz. Digər tərəfdən biz bilirik ki, bu varlıların uşaqları Azərbaycanda yoxdur. Bunlar öz övrətdən çıxarıblar çox. Biz mətbuatdan da dəfələrlə görmüşük ki, xarici ölkələrdə bunlar necə Azərbaycana oğurlanmış pulları havaya sovurlar. Üçüncü tərəfdən, axı bunların ataları əgər korrupsionerdirsə, ataları tutaq ki, Azərbaycanın müstəqilliyi və azadlığının heç bir xidmətləri olmayacaq. Bugün siz bir nəfər göstərə bilərsinizmi ki, o Azərbaycan istiqlaliyyət əldə etməsində iştirak edib, atası məsələn, məmurlardan kimsə deyə bilər ki, mən iştirak edib. Bu kimdir? Biz baxırıq ki, bundan keçmiş Komünist Partiyasının təmsilçiləri və onların övladlarından ibarət. Yəni, Rusiyanın buradakı maraqlarını müdafiə edən insanlardan ibarət. Əgər bir adamın atası bu yolu getməyibsə, balası o yolu necə gedə bilər? Məsələn, mən öz ailəmizdən götürüm. Mənim atam ikinci dünya müharibəsinin iştirakçıdır. Atam da, əmlərim də, babam da. Demək olar ki, bir neçə əmr müharibədə həlak olubdur. Atam da yaralanıb, atam da birinci qrup müharibə əlilliyidir. Belə bir ailədən çıxmışıq. Biz gözümüzü açandan atamızı da görmüşük ki, hər vətən yolunda, xalq yolunda vuruşmaq şeylər lazımdır. O ruhdan qardaşım tutaq ki, əvvəlcə özünü müdafiə komitəsinin yaradılmasında iştirak elədi, ondan sonra Milli Ordu yaradılandan sonra Milli Ordunun tərkibinə keçdi, komanda batalyonu kimi getdi və müharibədə də çox böyük şücaət göstərdi. Hətta Heydər Əliyev dövründə boğulduğuna görə o vaxt ki, Naxçıvan Milli Məhsinin adından Milli Qəhrəman verilməsi ilə bağlı sənədlər göndərdi Azərbaycan Ali Sovetinə. O dedi ki, bu sənəddə itdi. Heydər Əliyevə münasibət keçdi mənim qardaşıma. Bu sənəddə itdi. Söhbət burada qəhrəmanlıqdan getmir. Heç kəs öz xalqını, dövlətini qoruyarkən nəsə əvvəl güdüb getmir. Bu mümkün də deyil. Məsələn, mən tutaq ki, insana həyatda qiymətli nə ola bilər ki, sən adam olsun, getsə öləsən. Amma bütün bunlar hamısı bu baş verən siyasi naqislikləri mən misal çəkmişdirəm. Və bunun oğlu da, Rasim də 6-7 yaşındaydı, gözünə çıxanda atasının müharibədə, belə deyim də, birinci qrup əlil olduğunu görmüşdü. Həm hər iki ağcayarı dağılmışdı, onuqa sütunu zədələnmişdi, ağız paralici dedim, ola ki, hərəkət edə bilmirdi, yalnız burada yuxarı isə danışa bilirdi, qidalanırdı, yerdə qalan heç bir funksiyası yox idi bunun. 24 dedi, bu belə deyək də, onu bizdə də obraz deyək, canlı şəhər idi olsun da bu. Və görmüşdü atası belədir, əksinə, məsələn, qorxmaq, çəkinmək yox, əksinə atasının yolunu getməyə bir mənaşı bir uşaq qət eləmişdi və getdi də Hərb Akademiyada tak qoşunları komandanı idi. Amma bu müharibədə onu bir xüsusi dəstəyə keçirmişdilər və ön cəbhəyə göndərmişdilər. İndi niyə belə elədilər? Bu adam tak qoşunları özü taborunun komandiri olurlar. Niyə bunu o ehtiyat dəstəyinin komandiri elədilər? Niyə ora göndərdilər? Və 4 gün Lələ Təpənin əldə saxlanmasında Rasımın Baturunu xüsusi xidmət göstərib və orada da 17 nəfərindən birlikdə şəhid olubdur. Və biz açıq sizə deyim ki, İnsan kimi 20 gün içində bu 2 nəfəri itirmək bizim üçün böyük bir mənəvi travmadır. Amma hər ikisinin Dağlıq Qarabağın ərazilərimizin azad olmasında, həlak olmasında da olur. Mən açıq deyim ki, biz qürur riski keçirik, biz fəxr edirik. Və onsuz hamımız öləcəyik. Biri var, belə deyim, ya bir damdan yıxılıb öləsən, ya bir avtoqazadan öləsən. Mənasız. Biri də var ki, konkret olaraq, nə üçün öldüyü bilib öləsən. Məsələn, təsadüfən insan öləndə heç planlaşdırmırsan, bir hadisə olur, ölürsən. Bəli. Amma burada bu adam bilirdi ki, bura gələcək və bu hadisə baş verəcək. Hətta mən sizə bir epizod deyəm, böyük qardaşım müharibəyə gedəndə sonradan Bakıda mənim bacımın oğlu ilə kiçik qardaşım. Kiçik qardaşım konservatoriyada oxurdu. Bacımın oğlu da incəsənət, Əzmizadə adında incəsənət məktəbində. Oradan ikisi də vaxtından əvvəl imtihan verib, Bakıdan da silah götürüb gəlmişdir, Naxçıvana döyüşə getməyə. Onda anam bacıma hissləndi ki, mənim 5 oğlum var. Biri şəhid olsa 4-ü qalacaq. Sənin oğlun 2-di, biri şəhid olsa 1-i olacaq. Sən uşağı göndərmə. Məsələn, bir ana, baxın da, 1-2 oğlu şəhid ola bilər. Sadəcə olaraq, öz oğlunun qayğısından qalmır. Tutar ki, məsələn, istəmir ki, nəvəsi deyir ki, nəvəm 2-di, biri ölsə, biri qalır.
oğlum ev yoxdur, 4-lü bir, 5-li biri də ölsə ev yoxdur, 4-lü qalır. Yəni belə bir münasibət olan ailədə əlbəttə övlad müharibə edir. Və o ki, qardaşım da bacım da getdi döyüşə və çox yaxşı ki getdilər, çünki o döyüşə gedən bir neçə gün sonra qardaşım ağır şəkildə yaralanmışdı. O ikisi oradan çıxartmışdılar onu. Onun o yaralı şəkildə ateş altından bacımın oğlundan balaca qardaşım çıxarıb xəstəxanaya gətirmişdilər. Və ondan sonra qardaşım 6 dəfə kinet qoluna düşdü. Həmin gün yox. Yaşadığı bu 24 il ərzində biz bunu Almaniyada apardıq. Burada dəfələrlə xəstəxanaya düşdü. O elə bir yaralar almışdı ki, heç cürə sağalmadı. Ağciyərin bir demək funksiyası itirmişdi. Sonra yatıq yaraları əmələ gəlməyə başladı. Onlar vurduğunu... Amma bütün bunlara baxmayaraq Sərdar bəy 24 il yaşadı. Bəli. Deməli, yəni yaşamaq şansı var imiş. Yəni ən azından mücadiləsi var imiş yaşamaq. Nəinki yaşadı. Bax, bunun Facebookda mənim qardaşım heç kəs inanmır ki, bu adam bu cür pastillə məhkum olmuş bir adamdır. Çox aktiv şəkildə ölkənin ictimai siyasi həyatında iştirak edirdi. Hətta deputatlığa namizədi verir. O cür ağır əlli araba ilə deputatlığa verdiyi dairənin bütün kəndlərini bir-bir gəzib orada seçkabaq təbliğat aparmışdı. Və mücadiləsi vardı yəni. O adam ümumiyyətlə ölən günə qədər mücadilə, hətta oğlunun ölüm xəbəri gələndə də mən zəng elədim. Dedim ki, sən uşaq deyilsən də, sən özün də bu yolu keçibsən. Şuurlu şəkildə bu yolu gedirsən. Biraz özvalı, o dedi ki, sən məndən narahat olma, amma yoldaşım həddən artıq narahatı özünü əl ala bilmir. Sonra mən getdim, tabutdan qabaq getmişdim ki, bəzi hazırlıqlara görüm. Açıq deyim ki, mən içəri getdim, onun sifətinə baxanda gördüm ki, artıq o günə qədər ki, onda mən həmişə o əzmi görürdüm, həyatdan yapışmaq əzmi. Absolut, yəni, mütləq şəkildə o artıq... Yox idi. Hə, yox idi. Yəni, bütün şeylər qırılmışdı, o əzmi çağırır. Çünki görünür, bu övlad ikisi, tamam fərqli bir ikidir. Yəni o ikiyə dözmədi. Yalnız elə biz 7-si gününə qədər bir təhər həkimlər gəldi, getdi, getdi. Sonra apardı xəstəxanada, xəstəxanada Elə söhbət də bundan gedir ki, həmin şəxs barəsində deyirlər ki, 24 ildir Qarabağ həsrəti ilə yaşadı, amma 20 gün oğlunun həsrəti ilə yaşadı. 24 gün, elə 24 gün. 24 gün oğlunun həsrəti ilə yaşaya bilmədi. Ondan sonra 24 gün. Əslində baxsan, o 24 il ərzində yaralar gedirdi. Bir gün olsun belə onun sağlam vəziyyəti olmuyordu. Yataq yaraları var idi, gah qaraciyərə intin edilir, gah ürəyində problem olur, gah ağciyərlərində, gah böyrəyində, soğumaqla böyrəyələr də qoşulmuş, burası süzmürdü belə. Yəni o 24 il bir saat olmuyor ki, o adam tibbi köməyə ehtiyacı olmasın. Məsələn, indi bu ailəmizin içindədir, heç o qədər bizim deyirik, gülürük, neçə illərdir də, məsələn, müsələrdə mübarizə aparıq, o nədir, bu nədir, cəmat elə başa düşür ki, indi... Amma bizim ailəmizin, hamımızın ömrümüzü açıq devri qısaltdı, onun o vəziyyəti, böyük qardaşımızın vəziyyəti, bacılarımızın da, qardaşlarımızın da. Çünki, bilmən, məsələn, öldü, qutardı, canı qutardı, bir də var ki, ölüm 24 il davam edir. Mən qardaşımın, böyük qardaşımın, əslində baxsan, o 24 il o yaşamayıb. 24 il ölümü prosesi davam edir. Məsələn, hətta 1-2 cüldən sonra, məsələn, gətirdik xəstəxana, bəzən el oldu 7-8 dəqiqə klinik ölümə düşürdü, ancaq həkimlər onu həyata qaytardı. Yəni, belə bir ağır vəziyyətlərdir. Oğlunun ölümü, mən indi burada onun öz ruhuna and edirəm ki, oğlunun şəhid olmasına görə o fəxr edildi. Demək olar ki, ondan narahatdır. Sadəcə insandır da, başa düşürsünüz, elə bil ki, bir növü, mən bir haşiyə deyim ki, mənim əmimin, böyük əmimin 96 yaşı var idi. Müharibədə iştirak eləmişdi və müharibədə bizim kənddə onunla bağlı bir lətifə gəzir, əmimlə bağlı. Bunlar üç qardaş gedilir müharibəyə. Mənim kiçik əmim, Süleyman əmim, zabit olur, atam və böyük qardaşı, təsəvvür edir ki, üçü bir yerdə olurlar. Bu atışma başlayan kimi əmim qalxır ayaqla hücuma keçmək istəyir. Bu Süleyman əmim ona deyir ki, gizlən də, bu dəqiqə vuracaqlar. Əmimi söyledi ki, biz burada gizlənməyə gəlmişik, ya vətən qorumağa gəlmişik. Yəni, belə bir bizim o axsaqqallarımızda belə bir qətiyyətdir. Yəni, biz gəlmişiksə, əgər vətəni qorumağa düşmən atır aslında biz hücum eləməliyik. Həmin əmimin 3 dənə oğlu var idi.
iş yerinə gətirdici əmin oğlanlar çox cavanlardır, 30 yaşında, 35 yaşında. Bir gün eşitdim ki, əmin xəstələnib yatıb, mən də həkim işlədim. Getdim ki, buna baxam ki, nə tədiriz. Baxdım ki, bunun heç bir xəstəliyi yoxdur. Dedim ki, əmin, sən də işlətiyorsun, sən niyə yatırsan? Dedi ki, mən adam içindən çıxmağa utanırım. Dedim, niyə? Dedi ki, mənim 95 yaşım var. Mənim uşaqlarım 30 yaşında durdum. Mən utandım, cəmat deyir ki, nətər ola bilər, bu necə yaşayabilməz? 3 il o şeydən, yataqdan qalxmadı. Elə orada da öldü. Yəni, tam sağlam şəkildə... Gözünü yatağa belə deyək, təslim elədi. Aklımda oğlu öləndən sonra dedi ki, mən adam içindən çıxmaq utanım. Bax, mən sənə deyim ki, o qardaşım, o yaralı-yaralı bəlkə də bir 20 ildə yaşayır. Amma rəhsimin şəhid olmasına o utandı, açıdı. Ki, mən yaşayıram, amma... Mən əmimdə də mən görmüşdüm, eyni ilə. O hissi keçdim, hətta bacı oğlum zarafatla demişdi ki, əgər birdən bilməzsən, daha belə xəstələnərsən, eləyərsən, demişdi ki, heç onda belə sözlər olmazdı. Ölməmişdə bir neçə qonu demişdi ki, heç ölüm iş mənə yaxın gəlir ki. Yəni, belə deyim ki, yaşamaqdan utandı o öldü, yoxsa o yaralar da belə onu hesab edə bilər, o qədər onun möhkəm belə əzmi vardı, yaşamaq eşqi var idi, heç vecinə almazdı. Şəxsliyi özü ona bu boyda da mənəvi cəhətdən şey yaratmamışdı, kompleks yaratmamışdı. Yəni, adam və şəxsli olar, özünü çox pis hiss edir. Bunun o pastelə bağlanması, şəxsli olması, hərəkət edə bilməməsi, həmişə deyərdi, gülərdi, yıxışardı ətrafına. Demək olar ki, o bizdən daha çox sağlam və xoş əhval-ruhiyyəli bir adam idi. Amma oğlu öləndən sonra... Başınız sağ olsun, Sərdar bəy. Bu verdiyimiz qurbanların nəticəsini görə biləcəkmi? Əvvəla, bunun özü bir nəticədir. Əgər bir vətən uğrunda ölən varsa, demək vətən var. Yoxsa niyə ölür ki bu? O deyir, bayraqları bayraq edir. Bəli, qandı. Yəni, biz artıq şəhid vermişsə, bilir ki, bizim bayrağımızın rəndəki o qırmızı rəng sadəcə rəng deyil, o bizim şəhidlərimizin qandı, bu bir. İkincisi, dediyim kimi, status quo dəyişilib, dünyada vəziyyət dəyişilibdir. Azərbaycanın öz gücü ilə öz torpaqlarını azad etmək imkanı olduğu ortalığa çıxıbdır. Dostlar və düşmənlər müəyyənləşibdir. Azərbaycan tərəfində, məsələn, Nazarbayevin bu, bilirsiniz, bu Təhlükəsizlik Şurasının Ermənistanda iclasın keçirməsində etiraz eləməsinin özü də çox ciddi bir siyasi mesajdır. Hətta görürüz, ermənilər necə reaksiya verir. Və ya Türkmənistan kimi kiçik bir dövlətin verdiyi bəyanat çox ciddi bir. Pakistanın verdiyi bəyanat bizim üçün önəmlidir. Çünki Rusiya bizim nə üçün də xox eləyir, mənim atom bombam var. Pakistanın atom bombası var. Yəni, bu baxımdan, bu müharibə təhsilinə bir ərazini tutmaq, bəzi adamlar belə baxdı, nə qədər torpaq qaytardıq, nə qədər... Bunlar boş şeydir. Əsas bu 4 günlük müharibənin əhəmiyyəti beynəlxalq səviyyədə Azərbaycanın münasibətini dəyişilməsi, cəhbənin müəyyən olunması, güclü və zəif tərəflərimizi düzgün şəkildə qiymətləndirmək üçün bizə bir şans verdi. Məsələn, Ərəb ölkələrində, bilirsiniz, bundan çoxusu da şiyə deyil. Məsidlərdə Qarabağla bağlı tutaq ki, xütbə oxunubdur. Mən onu özüm şəxsən baxdım, Dubayda oxunan xütbəyədə qulaq astım. Və yaxud da İran rəhbərliyi Qarabağda ölənlər şəhid adlandırdı, o demək ki, o da cihad gedir. Sabah bu, bütün, əgər Rusiyada açıq şəkildə Ermənistanı dəstək verərsəm, bütün İslam dünyası artıq Rusiyaya qarşı cihada qalxacaq. Yəni, biz bu sadəcə imkanlarımızdır da, açıq deyim ki, düzgün qiymətləndirmirdi. Azərbaycan hökuməti Rusiyanın təhdidləri altında çox qorxaq bir fikir verir. Lavrov o səviyyə qədər həyəsizləşib ki, deyir ki, Azərbaycan Türkiyədən aralanmalıdır. Türkiyənin, biz aralandıq tutaq ki, nə olacaq, Qarabağımıza qaytaracaqsan. Türkiyədən, yəni deyir, Türkiyədən aralansın, biz torpaqlar asanlıqla qopardaq Azərbaycandan. Azərbaycanı təhləmək istəyirlər, Türkiyəyə ilə danışmaq, Pakistanla əlaqələr pozur, İranla əlaqələr pozur, Müslüman dünyası əlaqələr qoyur, biz səni təhliyə bu bölgədə, Ermənistanla birlikdə səni biz məğlub duruma gətirir. Necə ki, neçə illərdir ki, bu vəziyyət davam edir. Baxın, Erdoğan verdiyi bəyanat bizim üçün çox böyük əhəmiyyət daşıyır. Erdoğan dedi ki, Rusiya mesaj olaraq, bu sənin üçün nə Ukraynadır, nə də Gürcistanlı. Bu deməkdir ki, Azərbaycan məsələsində ən azı 2-3 dənə dünyanın ən böyük dövləti, hərəsinin 1 milyon ordusu var, bilirsiniz. Pakistanda 1 milyon ordusu var, Türkiyənin. Azərbaycanın yanındadır. Bugün Azərbaycan özünün 100 minlik, 50 minlik ordusu ilə yox,
2 milyonluq bir ordusu olan dövlət kimi danışmalıdır. Artıq Qarabağ məsələsində bu dillə danışmaq lazımdır. Ritorika dəyişilməlidir. Əgər ermənilər rusun dili ilə bizə xux eləyirsə, hətta son vaxtlar generallar da rus generallarıdır, açıq şəkildə artıq o da ruslar bizə qarşı, rus hərbiçilər bizə qarşı mübarizə edir. Biz də Türkiyənin, Pakistanın hərbiçilərini Azərbaycana gətirməliyik, təcili Pakistanla hərbi müqavilə imzalamalı, digər müsəlman ölkələrlə müqavilələr imzalamalı və real potensialımızı, müttəfiqlərimizi öz yanımıza almalıyıq. Çünki artıq Qarabağ məsələsi, bir, indi deyildiyi kimi, heç də bir Ermənistan-Azərbaycan məsələsi, heç də bir haradasa kiçik bir məsələ deyil. Bu, Rusiyanın Azərbaycana qarşı 300 illik düşmənçiliyinin yeni bir müstəviyə çıxarılması deməkdir. Ruslar 300 ildir bizə qarşı düşmənçiliyə deyir. Ərazilərimizi işğal edir. Bəli, bəli. Baxın, Jirinovski özü də etirir. Şimali Qafqaz, orada yaşayan xalqlarımız türk dillidir. Onlar bizim ərazilərimizdir. Təsəvvür edin ki, bunların hamısını ruslar işğal edib, neçə yüz ildir öz ərazilərinə qatıblar. Ərazilərimizin böyük bir hissəsini alıb Gürcüstana veriblər. Ərazimizdə Ermənistan dövləti yaradıblar, indi də yenə də qopartmaq istəyirlər. Və bu proses də davam edəcək. Biz Rusiyaya qarşı, konkret olaraq cəhbə qoymayana qədər, Türkiyə və Pakistanla birlikdə Rusiyanın qabağında bir səhv yaratmayana qədər Rusiya bu həyatsızlıqdan əl çəkən deyil. Lavrov kimi erməni mənşəli bir adamdır. O da öz xalqının marklarını müdafiə edir. Aydındır. Təşəkkürümü bildirirəm, Sərdar bəy. Gəldiyiniz üçün və suallarımızı cavablandırdığınız üçün aktual verilişinin bugünkü qonağı Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu idi. Aktual verilişi burada işini yekunlaşdırır. Növbəti görüşlərə dək salamat qalın.